Siyezende quş ətinin çəkisini su vuraraq artıran müəssisə aşkarlanıb. Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən daxil olan məlumat əsasında Siyezən şəhərində fəaliyyət göstərən quş kəsimi və qablaşdırma sexinə baxış keçirilib. Aktanın Xaçmaz regional bölməsindən verilən məlumata görə vətəndaş Əhmədov Nəsir Ramazanoğluna məxsus və Quba çolpası əmtəyi nişanı ilə fəaliyyət göstərən obyektlərə baxış zamanı baytarlıq sanitariya və sanitariya gigiyena normalarına cavab vermədiyi müəyyən edilib. Belə ki, qanunsuz emal sahəsində heç bir texniki normativ tələblərə əməl edilmədən qustar üsulla toyuqların kəsildiyi, daha sonra antisanitar şəraitdə tükdən təmizləndiyi və uzun müddət su ilə doldurulmuş natəmiz vannalarda saatlarla saxlandığı aşkarlanıb. Həmçinin baxış zamanı sexdə kəsilən toyuqların çəkisinin su ilə artırıldığı da müəyyənləşdirilib. Daxil olduğumuz bu müəssisə Siyezən şəhəri İsmət Qayıov küçəsində qeyri-qanuni fəaliyyət göstərən toyuq və toyuq məhsullarının qablaşdırılması istiqamətində fəaliyyət göstərir. Lakin dövlət qeydiyyatına alınmamış, çalışan işçilər tibbi müayinədən keçməmiş. Ən başlıcası müəssisənin özü sanitar texniki və sanitar gigiyenik baxımdan standartın tələblərinə cavab vermir. Faktla bağlı ekspertizanın aparılması üçün müvafiq nümunələr götürülərək Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarına təqdim olunub. Hər iki obyekt barəsində müvafiq protokol tərtib olunub və fəaliyyətlərinin dayandırılması barəsində qərar qəbul edilib.